Azerbaycan seferliği nakledik ki Almanya'da uğurlu siyaset, diplomasiya görüntü kadar Azerbaycanlı gelsin tamamlama Almanya'da. Bunların hepsi 99.99 faizi kaçkındır. Azerbaycan'ı terk edip gelipler burada yaşamama. Vatan Avrupa'da, dağlar Avrupa'da.
ona səfirliyə müraciət edirik. Azərbaycan hökumətinə müraciət edirik. Bu cəza siyasətinin dayandırılmasını tələb edirik. Bu cəza siyasətindən imtina edilməsini davam edirik. Son 24 il ərzində Azərbaycan günbəgün hüquq mühafizə orqanının fəaliyyəti sıfıra edir. Hüquq mühafizə orqanları insanları qanunsuz uğurlama, həbs etmə, azadlıqdan məhrum etmə, saxta iqdamlarla tutmaqla məşğuldur. Hüquq mühafizə orqanları Azərbaycanda insanları uğurlamaqla məşğuldur. Və biz Azərbaycan hökumətindən bu siyasətə son qoymağı tələb edirik. Biz Azərbaycan hökumətindən tələb edirik ki, bu cinayətkarlığa qarşı mübarizə siyasəti deyil. Bu, siyasi fəalların azadlıqdan məhrum edilməsidir. Bu, siyasi fəalların hərəkətinə son qoyulmasıdır. Bugün mən ümid edirəm ki, Avropada yaşayan azərbaycanlılar bizə dəstək verəcək və əgər Azərbaycan hökuməti bu cəza siyasətinə son qoymazsa, gələcəkdə biz Avropanın bütün dövlətlərində, bütün səfirlərin qarşısında eyni hərəkətləri davam edəcəyik. Məqsədindən asılı olmayaraq, niyyətindən asılı olmayaraq, Azərbaycanda baş verən özbaşınalıqlara, Azərbaycanda diktatura rejiminə yox deyən hər kəs sağ olsun, hər kəs bu cür tədbirlərə qatıldığına sağ olsun, bu rejimə yox deyən, bu rejimə bu cəza siyasətini dayandır deyən hər kəsə eşq olsun. Yaxşı ki, buradasınız. Hər birinizə təşəkkür edirəm və minnətdarlığımı bildirirəm. Çox sağ olun. Və indi başqa da hələ vaxtımız var. Həmin əmin sözü olanlara Arslan bəy söz verəcək. Değerli hemvətənlər, biz Azərbaycan səfirliyinin hər birimizə doğma olan Azərbaycanımızın adına olan bu binanın qarşısına Azərbaycanda insan hüquqları sahəsində baş verən qanunsuzluqlara yox deməyə toplaşmışıq. Bugün Bakıda Nardaran hadisələri ilə bağlı məhkəmə prosesi davam edir. Siyasi və vicdan məhbusları Talih Bağırzadəyə ömürlük, Xalq Cəbhəsi Partiyasının müavini Fuad Qəhrəmanlıya isə 11 il azadlıqdan məhrum etmə cəzası verilməsi gözlənilir. Uzun illər qanunsuz olaraq azadlıqdan məhrum edilmiş vicdan məhbusları və siyasi məhbuslar həbsdən buraxılmır. Siyasi fəallığı ilə seçilən fəallar qanunsuz olaraq hüquq mühafizə orqanları tərəfindən şərhlənir, işgəncələrə məruz qalınır, həbslərə atılır. Mən bugün uzaq yol qət edərək bura, Azərbaycan hökumətinə sözümü deməyə səfirliyin önünə gəlmişəm. Azərbaycan prezidentinə müraciət edirəm. Ölkədə demokratik prinsipləri bərpa edin. Nardaran hadisəsi ilə bağlı həbs olunan olanları və digər siyasi məhbusları dərhal həbsdən azad edin. Müqəddəs konstitusiyamızda yazılan qanunlara əməl edin. Onları öz ölkəmizdə bərqərar edin. Bu qədər başqa. Siyasi məhbuslara azadlıq istəyirik. Siyasi məhbuslara dostlar, xahiş edirəm, çox xahiş edirəm. Tək çəkənlər oldu. Arkadan bırak. Onlar baxın bizə gülür, vallahi gülürlər. Hamısı çəkəndir. Çəksinlər, bir-bir gəlin çəksinlər. Amma yəni tatbol gibi şu böyle durup, günə el elə düşür, tam elə düşür. Biz bugün, mən bayaqdan baxıram, o şişələr de elədi ki, çör görsənmir. Çör görsənir, içəri görsənmir. Herhalde arxada çoxlu insanlar durublar. Mən inanıram ki, yəqin ki, onların o içində də bir azacıq da olsa vicdan hissi var. Biz belə üfürsək bəlkə alovlana, bəlkə ondan sonra bir neçə Arif Məmmədovlar ortaya çıxar. Mən bugün burada Qiyasın anası Şura xanımın, Azərbaycanda gerçək Azərbaycan qadının simvoluna çevrilən Şura xanımın, Şura ananın adından iştirak edirəm. Mən bugün
Bizim devletimizi temsil edenlere esasen de o hasarlar
esas sebebi nedir? Onu kalkmışlar ve... Analog olmayan inkişafı təbliğ eləmək üçün yani belə variantlar aradılar. Şükür Allah'a Avropada herkesin öz fikir azadlığı var, hüquq azadlığı var. Ona görə də ki, onun hamısı yalandır. Belə ASTV'nin uydurma fikirlərinə inanmasınlar. Oldu. Bir dəqiqə dostlardan biri nəsələ danışmaq istəyir. Ha, bu sinirci qurbanı. Azərbaycan hakimiyyəti deyir ki, çox qürurla deyir ki, Erdoğan'la Putin'in arasını biz düzəltdik. Amma bizim şəhidimiz Çingiz Qurbanov 17 gündür, 18 gündür, 21 gün deyirlər bugün, hələ də şəhid olub. Amma onun nəşini ala bilmirlər. Budur mu sizin yüksək siyasətiniz? Budur mu sizin uğurlu siyasətiniz? Bir ana 21 gündür şəhid olmuş oğlunun nəşin gözlüyü. Gözləri yaşlı, amma siz onu alıb gətirə bilmirsiniz. Və uğurlu siyasətdən, qəhrəmanlığınızdan danışırsınız. Və deyir ki, möhtərəm prezident deyir ki, biz keçən ili şanlı qələbə ili adlandırdıq. Uğurlu iqtisadi yüksəliş ili adlandırdıq. Baxın, bu oğlun, bu şəhidin anasının, atasının, ailəsinin 21 gündür gözü yaşlıdır. Siz onu edə bilmirsiniz. Vicdan ne hardadır? Azərsini aldı. Bir sual da verin istəyirəm. Bak bu kadar adam burada yığılmışsın da bayağıdan etiraz aksiyası edilsin. Bir polis, her hansısa bir mülki şəxs, mülki geyimli polis gəlib sizə deyir ki ya burada ne işiniz var? Niye burada toplanmışsınız? Bizim aparat hazırlıq edirlər. Polisi göstermek istiyoruz biz reislerimize. Yoksa bizi koruyorlar, bizi koruyorlar polisler. Polis, 3 nefer durup orada bizi koruyor. Bizim tehlikasızımız. Kim birden, bir de, buradaki polisler döner gitse buradaki polisler burada bizim hukuklarımızı koruyor. Ama bugün 100% hamının Azerbaycan'daki ensizleri, qohum əqrəbası polisler tarafından şerlenecek. Narkotik, tank. Ne bileyim, patlayıcı maddeler adıyla evlerinden nelerse çıkıp şerlenip hepsi atılacaklar. 100% buna emin olabiliriz. Yani ailelerimizi, kohumlarımızı, əzizlerimizi onlardan uzak tutmak için burada çok adam toplaşmıyor. Yani benim fikrimde o değil. Burada şehirlerde yazılır ki burada olan insanlar Azerbaycan'da aksiyalara katılmayıblar. Gelirler Avrupa'da aksiyaya katılırlar. Buna münasibetiniz nedir? Ən aşağısı bugünkü gün hamı bilir ki Siyavuşun cəmlələri deyək. Siyavuşun cəmlələri yazın. Şəhərimizdə öz başlılığa da biz qatılmışız. Burada da davam edirik və bundan da qaydası deyil. Bugünkü gün Əliyev rejimi vətənimizdə olan öz başlılığa göz yumur, yalan yerə özlərindən rəy verirlər ki biz bunu gördüyük gündə bir avadırız ki, hansı avadırız ki, bizə lazımdır o avadırız. Bizə lazımdır Azərbaycanda olan siyasi məhzularımızı azadırız. Rahat yaşayış deyil. Biz niyə burada gəlib yaşamalıyız? Biz niyə Almanya dövlətində sıxmalıyız? Nəyə görə istəməliyik? Düşünmüyün ki, biz burada gəlmişik, dövlətimizi təmirik. Biz də işləyirik, qazanırıq. Halal əziyyətimiz də burada işləyirik bizdə. Ölkəmizdə də o vəziyyəti yaradın. Bizim burada nə qədər gördüyünüz milyonlar da Azərbaycanda var. Azərbaycanda necə aksiya keçirmək olar ki, Azərbaycanda bir insan başına bir polis düşür? Polis yox, öz mafiyaları. Polis mafiyaları. Polislər belə durub aksiyada iştirak edirlər, yox. Hamısı əlində dubinka, əllərində qalxan, bulunma. Demokratik olan bir ölkə. Hələsi inək satır, qoyun satır polisə düzələndə. Polisə düzəlmək üçün xərcədiyi pulu rüşvət alaraq kimisə şərriyərək çıxarmalıdırlar. Baxın, görün necə durublar. Bir dənə problemin olsun, yolu az girən, bir dənə problemin olsun, yerə yıxıb, bu əzgirin qaça-qaça gələcəklər yanıba. Amma bizim polislər neyinir? Özləri vururlar bizim başımızdan. Polis formasını geyinəndə şərəflərini istəyirlər. Özləri bizi şərləməyə çalışırlar ki, pul qazansınlar. Sadəcə olaraq rüşvət, haçana qədər ki, rüşvətin sonu kəsilmir, Azərbaycanda bu vəziyyət davam edəcək. Haçana qədər ki, İlham Əliyev sülaləsi, Əliyev sülaləsi bu hakimiyyətin başındadır. Bu vəziyyət Azərbaycanda özbaşınalıq, məmur özbaşınalığı, rüşvət, xorluq, bu normal olmayan şeyler her zaman devam edecek. Deyir, balık baştan iyilenir. En başta duran balık İlham Əliyevdir. O ne kadar ki yaxşı değil, Azerbaycan vəziyyəti yaxşı olmayacak. Ona göre de tek bir yol var. İlham Əliyevin, Azerbaycan prezidentinin bu istifa vermesi.
Başka bir yol yoktur. İkinci, nefti qazı olan ölkənin vətəndaşı qaçqın statusuna yaşayar mı? İki gün bundan qabaq Sergey Lavrov deyir ki, Qarabağ deyir Azərbaycanın daxili məsələsi deyil. Yəni budur mu bunların uğurlu siyasəti ki, artıq konkret deyirlər ki, sizdə heç nə yoxdur. Yəni əgər belə rahat idilarsa, 4 aprel döyüşlərindən belə əminliklə danışırdılarsa, ordumuzun gücündən danışırdı. Bu bəyanatdan sonra bir bəhəliyyət fərdi başlı bir nota da verə bilmədilər. Ancaq verə bildikləri nədir? Günahsız insanlara 10 il, 15 il, bəzilərinə isə vəbşey ömürlük həbs deyiblər. Belə bildiklər. İlham Əliyev deyir ki, mən Bakıda, Azərbaycanda Avropa oyunları keçirdirəm, İslam oyunları keçirdirəm, Eurovision keçirdirəm. Yəni bu qədər şeylər keçirdirəm. Avropalılar gəlir, razıdırlar, məmnundurlar. Buna münasibətiniz nədir? Münasibət odur ki, bunun hamısı bilirik hansı yollarla gedir, hansı yollarla. Bütçəni talamaq üçün müəyyən səbəblər axtarırlar və o yollarla da bütçəni talayırlar. Elə büdcənin dollar ekvivalentinə baxanda, yəni büdcəmiz son bir ildə 3 dəfə demək olar ki, düşüb aşağı. Yəni bu özü onu göstərir ki, yenə izafi xərclər çəkmək, izafi xərclər edib insanların boğazından kəsmək, işığı qaldırmaq, qazı qaldırmaq, qaçqınlara verilən çörək pullarını kəsmək. Yəni bunun hamısı müəllimlərin maaşından kəsmə Avropa oyunları keçir. Müəllimlərin yəni bundan qabaqki oyunlarda da gördük bir çox müəllimlər təqaüdçülərin elə şey olar. Təqaüdçülərdə biraz hərbiçilərin maaşlarını son 2 aya qədər, yəni hamımız bilirdik ki, maaşları verilmir. Verdikləri maaş da bir şeydir. Nefti qazı olan ölkənin verdiyi maaş 180 manat olar müəllimə. Müəllimə ölkənin gələcəyi deməkdir. Gəncliyi deməkdir. Müəlliməyə qədər maaş verirlər hansı bir ölkədə? 6 aylıq əmək haqqına görə, yəni dollar ekvivalentində biz neft ölkəsi olaraq bu dəqiqə Ermənistandan geri qaldıq. Bu biabırçılıqdır. Bu birbaşa biabırçılıqdır başqa. Uğurlu siyasət budursa biz belə uğurlu siyasət istəmirik. Mahmud, 220 manat bu insan pul alır. 2 nəfər anamla özüm necə dolanmalıdır? Hər şeydə kontrol kimi elim, qazı, suyu. Siz neftçi ailəsiniz? Əlbəttə, qardaşım da neftçidir, atam da neftçi olub, özüm olmadı. Azərbaycanda biz Azərbaycan hökumətinin ən yaxşı, yəni Azərbaycan hökumətinin büdcəni dolduran sahələrin ən başlıcası neftçidir. Siz necə yaşayırdınız Azərbaycanda? Normal yaşayırdım, amma ki pis yaşayırdım, normal deyəndə. Yəni deyəm, indi pensiya çıxıb, 35 ilə orada 220 manat bu pensiya alır. Bu necə dolansın? Mamam da pensiya, bu necə yaşamalı? Acından ölməlidir də bu. Təmin etməyiblər o zaman. Acından ölməlidir o deməkdir. Doğrudan acından öldü. Heç buna nə yiyordur, bir tədbir görmədilər ki, bu niyə baş verdi. Heç onları araşdırmadılar. Onlar rəhmətə gedənləri indi ki, bunun dərdindən heç onları şey də etiraf yəni elan eləmiyiblər. Yəni kompensasiya görə heç onları ölmüş kimi də, yəni rəhmətə getmiş kimi qəbul edib. İtkin adı ilə indiyə kimi də onlar itkin qalıblar. Yəni bu vaxta kimi itkin adam olar, o vaxtdan o çoxdan tapılmaq yolundan kompensasiya verməyin dərdindən də belə bir olar. Altında ölür. Nə bilim, söz çoxdur, yəni bir şey də başa düşmürəm. Polis bölməsidir, polis idarəsidir, yoxsa narkotik laboratoriyası. Elə çatanın narkotikları təşkil edirlər. Bir keçsinlər, özlərini araşdırsınlar. Bəlkə ən çox onlardan çıxanlar. Qıraqdan çıxmayacaq. O bir dənə Ramzan Kadrov bir dənə söz demişdi. Hansı Rusiyanın güləşçisi, Dağıstanın güləşçisi birinci yer tutanda deyir, Rusiya birinci yer tutdu. Amma Dağıstanlı birin kim busa öldürəndə deyir ki, Qafqaz öldürdü. İndi bu cavan uşaqlar, savadlı uşaqlar verilişdə birinci yer çıxanda, biliklərini bildirəndə deyirlər, Azərbaycan xalqı gəncə birinci yer tutdu. Amma bir nəsə bir müraciət edəndə, bir nəsə şikayətini deyəndə halbuki üçün narkoman oldu. Sonra həmən narkotik çıxıb. Yəni bizim Azərbaycanın polislərinin işi, məmurların işi bu işlə bağlıdır. Yəni gənclər ancaq şərrimə gələcəyə doğru irəliləmək heç bir şey yoxdur. Ayşan. Tofiq. Gördüyünüz kimi, bura Azərbaycan səfirliyinin binasıdır Berlində. Bu insanlar da bura toplanıbdır. Azərbaycan hakimiyyətindən ən qısa zamanda... Gəl sən. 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 Gə
insanlar mevkilində evinin qarşısında yığılışmaq 8-ci bilərlə çatlanan şəkildə istənilən qurumun, istənilən təşkilatın, istənilən prezidentin və yaxud səfirliyin qarşısında yığılışıb burada aksiya keçirmək olar. Alman qanunvericiliyinə görə bu insanların sərbəst toplaşmaq azadlığıdır. Hər bir şəxs, hər bir vətəndaş, hətta vətəndaş olmayanlar belə, mühacir olanlar belə, hətta heç bir sənədə olmayan belə burada yığılışıb öz etirazını bildirə bilər, toplaşa bilər, öz azadlığından, ona verilən azadlıqlardan istifadə edərək. Bu insanlar da Almaniyanın müxtəlif şəhərlərindən bura toplaşıblar ki, Azərbaycan hakimiyyətindən tələb etsinlər ki, Azərbaycan hakimiyyəti dərhal siyasi və vicdan məhbuslarını azad etsin. Bugün Azərbaycan ölkəsində şəhər meydan sulayır. Amma Azərbaycan vətəndaşları istər vətəndə, İstərsə vətəndən kənar yaşadıkları ölkədə represiyalara baxmayaraq, hər zaman meydandadır və bu haqsızlıqlara etiraz edir. Xalq bu cür idarəçilikdən azad edilməlidir. Bizim xalqımız körə kimi yox, azad insan kimi ləyaqətlə yaşamaq istəyirlər. Demokratik adı altında antidemokratik Əliyev rejiminin belə gənclərə qarşı haqsızlıq olaraq susturulmasına etiraz edirik. Xalqı təhqir edən hansısa məmur üzr istəməklə canım qutadır. Amma Qiyas Məmmədov kimi, Qiyas İbrahimov kimi, Bayram Məmmədov kimi gənclərimiz heykəl, bir heykəl postamentinə yazılan şüalara görə 10 il azadlıqdan məhrum edirlər. Siyasi məhbusları müdafiə etmək, özünü Azərbaycan vətəndaşı bilən hər kəsin borcudur. Mən bir sıravi vətəndaş kimi Azərbaycanın gələcəyi üçün çalışan insanlara xalqımızın dəstək olmalarını xahiş edirəm. Siyasi məhbuslara azadlıq. Mən əmir olacaq. Hazırda aynı yerdə yaşayıram. Məqsəd ondan ibarətdir ki, siyasi məhbusların azadlığı gələsin. Azərbaycanda söz azadlığı, insan hüquqları azadlığı qəti şəkildə yoxdur, mövcud deyil. İnsanlara qarşı çox haqsızlıqlar var. Bu yüzden de, ama en esas bugünkü məqsədimiz ondan ibarətdir ki, siyasi qaçqınlara azadlıq verilsin. Məhbuslara azadlıq verilsin. Sizin hakimiyyətdə mesajınız nə olar? Hakimiyyətdən mesajımız olar ki, en azından hiç olmasa 10% da olsa öz xalqın fikirləşsin. Öz xalqı kimi baxsın insanlara. İnsanlara eşek kimi baxmasın, insan kimi baxsın. Onların yaşayışları üçün, rifahlarının yaxşılaşması üçün cüzi də olsa nəsə bir şeylər etsin. İnsanlara qarşı bu qədər haqsızlıqlar etməsinlər. Məmurlar, dövlət işçiləri, polis sistemində iş çalışanlar, insanlara qarşı haqsızlıqlar etməsinlər. Qəsdən insanları şərləməsinlər. Qəsdən insanlara pis şəraitlər yaradıb, sonra insanları pis vəziyyətdə qoymasınlar. Hörmətli xanımlar və cənablar, Azərbaycanda müxalif fikirli ictimai siyasi təşkilat və şəxslərə qarşı represiyalar daha sərt formada davam etməkdədir. Vətəndaşlarımızın himayə və müdafiə etməyə borçlu olan hüquq müdafiə orqanları onları oğurlayır, döyür, işkəncələr verir, qanunsuz saxlayır və həbs edirlər. Barəsində qanun və ədalət söykənməyən məhkəmə hökmləri çıxarır. İnsanlar qanunsuz silah saxlama, narkotikdən istifadə etmə, dövlət çevrilişinə cəhd və digər ağlasığmaz saxta ittihamlarla azadlıqdan məhrum edilirlər. Bu cür ittihamlarla həbs edilənlər arasında siyasətçilər, jurnalistlər, blogerlər, gənc ictimai fəallar, hakimiyyət təmsilçilərinin qanunsuz göstərişlərini icra etməyən müstəqil düşüncə sahibi və ya hakimiyyət yaxınlığı ilə seçilməyən şəxslər var.
bu şahsların adları Güyaz İbrahimov, Bayram Məmmədov, Fuad Qəhrəmanlı, Talib Bağırzadə, İlqar Məmmədov ve çoxlu-çoxlu başkaları. Biz burada toplaşmışız bugün. Bütün siyasi mənfuqların azadlığını tələb edirik ve tezliklə ümid edirik ki, Azərbaycan hakimiyyəti klan rejimindən azad olunacaq. Ve bu məktubu biz bugün bu dəqiqə bizim Azərbaycanımızı təmsil edən səfirliyin diplomatiyanın poç qutusuna atacağıq. Novruzəl var. Novruzəl gözləməlidir. İçəridədir. Qulayar gözləməlidir. Hörmətli Azərbaycan, təmsil edirik, şanlı məktub var. Getdi. Məktub atdı. Səfirliyi oxuyub cavab verəcək. Hay verdi, hay.